la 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 la. Dövlət Turizm Agentliyi və Şamaxı Rayon İcra Hakimiyyətinin təşkilatçılığı ilə Şamaxı şəhərinin Meysəri kəndində növbəti üzüm və şərab festivalı təşkil olunub. Artıq 3-cü dəfədir keçirilən festivalın məqsədi yerli üzüm və şərab istehsalının təşviqi, ölkəmizdə üzümçülük və şərab istehsalı tarixini, bu sahədə görülən işləri geniş ictimaiyyətə çatdırmaqdır. Festivala üz tutan ziyarətçilər üzüm istehsalı və şərabçılıq Azərbaycanın turizm potensialı ilə daha yaxından tanışdığı imkanı qazanır. Onlara müxtəlif əyləncə və şou proqramlar təqdim olunur. Festivalda yerli və xarici istehsalçıların şərab məhsullarının dequstasiyaları təşkil olunur, şərab evlərinin maraqlı hekayələrini izləmə imkanı yaradılır. Azərbaycanda ənənəvi təşkil olunan Üzüm və Şərab Festivalı yerli sakinlər və turistlərin böyük marağına səbəb olur. Festivalımız möhtəşəm gedir. Nəhayət ki, bizim ölkədə də Avropada olduğu kimi gözəl, səliqəli festivallar keçirilir. Həm iştirak edən şirkətlər, həm yerli brendlərimiz, xarici brendlər, insanların brendlərə qarşı marağı həqiqətən sayğı duyulandır. Festivalın məkanı kimi Şamaxının seçilməsi heç də təsadüfi deyil. Şamaxı hələ qədimdən poeziyanın, musiqinin vətəni olmaqla yanaşı, həm də üzümçülüyün inkişaf etdiyi bölgələrimizdən biri, üzüm istehsalının paytaxtı kimi məşhurdur. 2 gün ərzində saat 14:00-dan 21:00-ədək davam edəcək festival ərazisi müxtəlif interaktiv zonalara bölünüb. Dequstasiya, əyləncə, yemək, suvenir satışı, masterklasslar, o cümlədən şərabla rəsm masterklassı, açıq havada film nümayişi ziyarətçilərin ixtiyarındadır.